Latif yeməyə nə gətirmisən qaqa? Salam əleyküm. Salam, xoş gəlmisən xan, buyurun. Mənə qəşəng kostyum lazımdır. Toyluq yoxsa nişanlı? Nişan, nişan. Baxın xan, bunlar yeni gələn kolleksiyadır. Günü 77 azeyindən kirayələrimiz başlayır. Altının köynəyini verir, remenini verir, babuskasını, qalstukunu, hər bir şeyini verir. Əsl özəl tədbirlər üçün. Bir də var günü 25 manata, bax belə kostyumlar. Mənim əyimdəki tipli. Bunu yəni həm gündəliyə də geyinə bilər, istəsə belə nişana da geyinə bilər. Nişan nə vaxt sizdə? Bir aya olmalıdır. Olmalı deyəndə vaxt danışmamısınız oğlanla? Yo, molla dedi ki, bir ayın içində qismətim çıxacaq. Siz bu mollan falsın sözünə inanıb gəlibsiz bura? Hə, mama ilə getmişdim. Mama dedi ki, get oğlan üçün geçən kostyum tap. Mən də gəlmişəm nişanıma kostyum tapmağa oğlana. Bildiyi, bəlkə bu oğlan kostyum geyinən deyil. Yo, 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 nişanıma geyinəcək də. Molla dedi ki, bir ayın içində çıxacaq. Bildim da, bunu razmerin zadını bilmişsin. Hələ oğlan tapamsan, kostyuma gəlmişsən sən. Hə. Siz hansı ümidlərlə yaşayırsınız? Bu evdə qalmaq sizi nə gəlir? Vəziyyətə saldı bu. Niyə? Nə olub mənə? Gül kimi qızam. Bildim, ey gül kimi qızam. Beyin quruyub. Sən molla sözünü evdən söylə çıxıb gəlib kostyuma baxırsan. Dedi çıxacaq da. Baxma, gəl gəlinlik zadı danışarsan bir şey. Danışmışam işə. Hələ oğlan yoxdur ortada. Yo, yo, bir ay çıxmalıdır. Çıxmayacaq. Bu beyinlə səni tapan ancaq yan, nə bilim. Qaqa, abeydi gətir yeməyimizi yeyir biz.